Ermənistanda ənənəvi müxalifətin bilirik ki, həmişə ümid yeri, istinad yeri Rusiya olub və onlar zaman-zaman Rusiyadan köməklər umublar və bunu da gizlətməyiblər. İstər Kaçaryan olsun, istər Sarkisyan olsun və bu dəfə də yəqin ki, istinad təşkil etmir. Çünki onların belə deyək, artıq Qərbdən və ya Amerikadan dəstək ümidləri demək olar ki, yoxdur. Onların siyasi xətti açıq şəkildə bəllidir və öz hakimiyyətləri dövründə də bunu gizlətməyiblər. Və bu gün belə deyək, 2026-cı il artıq Ermənistanda müxalifət üçün yeni bir ümid yeridir ki, seçkilərdə qalib gələr. Amma hesab edirəm ki, növbəti seçkidə belə Ermənistan müxalifətinin demokratik yolla, belə deyək, seçki yolu ilə qələbə çalma şansı yenə çox aşağıdır. Çünki bu artıq onların özlərinin hakimiyyətdə olduğu dövrdə həyata keçirdikləri addımlar Ermənistan cəmiyyətində onların nüfuzunu kifayət qədər aşağı salıb. Və bugün heç də təsadüfü deyil ki, hələ 2020-ci ildə böyük məğlubiyyətdən sonra Ermənistan xalqı yenə Paşinyana dəstək verdi. Burada söhbət təbii ki, Ermənistan xalqının tamamilə Paşinyanı istəməyindən irəli gəlmirdi. Müxalifətin zəif olduğu, yəni artıq keçmiş müxalifətə və ya keçmiş hökumətə nifrət o dərəcədə böyüdü ki, Ermənistan cəmiyyətində onun daha az belə deyək, sevmədikləri Paşinyana üstünlük verdilər. Və bu gün də Ermənistanda yeni bir müxalif qüvvənin ortaya çıxmasına qədər yəqin ki, Paşinyan hökuməti öz mövqeyini zəifləmiş olsa belə qoruyub saxlayacaq.